بسم الله الرحمن الرحيم. السلام عليكم hürmetli televizyoncular. İstiqlal günlüğü xəbərlərimizi görüşənlərinə qızğın qarşılayırıq. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyada bulub atqan gün tərtibdəki xəbərləri huzurunuza sunuşub tərişimiz qənəmsizdə qıtanlar ekranımız olsun. Amerika Xitay şirkətlərinin terilğu yer sətib elişini çəkləşini oylaşmaqda. Amerika avazının xəbərdə bildirilishçə, Amerika parlament əzaları Xitay şirkətlərinin Amerikanın terilğu yerlərini sətib elişiqə qarşı qanun çıxırışını pilallıqan. Amerika Yezi Egilik Ministerliqinin sallıq məlumatlarına asaslanğanda, ötkən 10 yıl içində Xitay şirkətləri Amerika dehqançılıq meydanı və çoğun tipdiki Yezi Egilik şirkətlərini sətib eliş arqılıq Amerikanın Yezi Egilik sahasidiki məvcudliqini kengaytgan. Amerika parlamenti Avam Palatasının pul ajırtış komiteti yıqındı yezi egilik və başqa alaqadar oğrularğı pul ajırtıp beriş qanun layısıgi qarab çıqanda, Xitayının Amerikadın dehqançılıq yerlerini qısmen setib alğan yaki tuluq kontrol qıldıgan şirketlerini qısmen yaki tuluq kontrol qılışını çəkləydiğan maddini kirgüzgən. Bunundan başqa, bundan burun Amerikada terilğu yerlerge igi bolğan Xitay şirketleri Federasiya dehqançılıq ornidin tuluqlımı iltimas qılalmaydıkən. Bu qanun layısı növbəti Kengash Palatası və Avam Palatasının təsdiqini kütməkdikən. Bildirilişçə, pəqət 2013-cü ilələ Xitay Şuanxuy Qorohi Amerikanın Simisfilit yeməklik şirkətini setib alğanda Amerikanın 60 min gektarğı yıqın terilğu yerini setib alğan. 2020-ci ilinin 5-ığı kəlgəndə Amerikadiki Xitaylar kontrol qılğan dehqançılıq terilğu yer təxminən 78 min gektarğı yetkən bolub, umumi qımməti 1 milyard 880 milyon dollar ikən. Bu yerni dehqançılıq, otlaq və ormançılıqqa işiltişki bolidikən. Kanada Amerikadiki dehqançılıq yerige ən köp igi bolğan dövlət bolub, 2019-cu ilinin axırgıca Kanada şirkətləri və şəxslər Amerikada cəmi 3 milyon 30 min gektar terilğu yerge igi bolğan. Amerika Yezi Egilik Ministerliqinin çət əl ziminiğə ait ən yeni statistikisidi görüsülüşcə, təxminən 81 min gektar terilğu yer Xitay məbləq salğıçılarının igidarçılıqı dikən. Xitayning chat aldagi dehqonchilikqa solgan mablag'i tiz eshiyotgan bo'lib, bu Amerika parlament a'zolarining diqqatini qo'zg'agan. Amerika yezi egalik ministerligining 2018 yillik tekshirish dokumentida ko'rsatilishicha, 2009 yildan buyon Xitayning chat aldagi solgan dehqonchilik mablag'i 10 hissadan ko'proq oshgan. Angliya Xitayning yadro energiya shirkati bilan hamkorlikni to'xtatishni pilallagan. Amerika ovozining bugungi xabarida bildirilishicha, Angliya Xitayning yadro energiya shirkatlarini kelgusidagi hamkorlik planidan chiqarib o'tishni pilallagan. Angliya pul muomili vaqt kelsining bu ishdan xabardor kishining so'zini naql keltirib xabar qilishicha, Angliya hukumati Xitayning davlat egidorchiligidagi yadro energiyasi shirkati Xitay ommabop yadro energiya guruhini kelgusidagi barliq yadro energiya turlaridan chiqarib o'tishning yo'llari haqida izlanishga boshlagan. Bildirilishicha, Angliya hukumatining Xitayga bo'lgan maydonining o'zgarishi Angliyaning sharqiga joylashgan Suffolkdagi Sizewell yadro elektr turiga ta'sir ko'rsatishi mumkin ekan. Aslida bu plan Xitay ommabop yadro energiya guruhining qo'llashi bilan Fransiya elektr shirkati EDF tomonidan qurilmoqchi bo'lgan bo'lib, Xitayni bu turdan chiqarib atganda qurilishga ta'sir ko'rsatdi ekan. Xitay tashqi ishlar ministrligining bayonotchisi Javlijan dushanba kuni Angliya taraf Xitay shirkatlarini adil va kamsitishga uchramaydigan savdo muhiti bilan ta'minlashi, Xitay bilan Angliya ikki taraf o'zaro manfaat yetkazish asosida amaliy hamkorlik o'rnatishi kerak degan. Amerika Xitayga qarshi Sharq-Janubiy Osiyo allarini o'ziga tortmoqda. Amerika avazının xəbərdə bildirilişcə, Amerika Dövlət Müdafiə Ministri Şərq-Cənubi Asiya əlləri ziyarətini başlıqan bulub, bu, Amerikanın Xitayının iğva gərkilikə qarşı köp tərəplik münasibətini küçəyitişi dəb qarılmaqda. Xəbərdə qayt qılınışcə, Amerika Dövlət Müdafiə Ministri Lloyd Austin, Biden hükümetinin Şərq-Cənubi Asiyanı ziyarət qılğan tüncü kabint əzası bülü sübti bilən ziyarətini rəsmi başlıqan. O ziyarət davamında eniq qılıb Washingtonning Xitayğa qarışdırışda Şərq-Cənubi Asiya əlləri bilan bolğan münasibətni küçəyitishining muhimligini ta'kidlagan. Austinning Seyşənbə günü Singapurdagi Angliya xalqaro strategiyalik tadqiqot o'rnida qilgan muhim so'zida, shundaqli Vietnam va Filippindagi suhbatlarida Xitayning Janubiy dengizdagi tajovuzchilik harakatiga taqobil turishni, bu rayondagi erkinlikni qo'g'dash va ichib o'tishning muhimligini ta'kidlagan. Washingtondagi aql ombiri strategiya va xalqaro tadqiqot markazining Sharq-Janubiy Osiyo mutaxassisi Grigoriy Poling
Байден hükümetinin bu rayonun intayın müşimliğini bildiğallıqını strategiyasının zor bir kısmı işkerlikini bildirgen. Austin əsildə bu yıl 6-cı ayda vekiller ömükini başlap Singapur'da ötküzüldüğün Shangri-La yıllık sökpitigi qatnışını planlıgan. Ama Xtay virus səbəblik yığın əməldin kaldırılgan. Austin çarşamba günü 5 burjeklik binada ötküzülgen muhbirlarını kütüveliş yığını da özünün Şarkı-Cənubi Asiya ziyareti cəriyanı da Amerika'nın deniz erkelliki vədisinin qayıt təkitləşini planlıqallıqını, Xtay'nın Cənubi denizga asasızlı iqidarçılık qılış davasının deniz erkellikigi dəxli təruz qılgallıqını təkitləb, heçqandaq bir dövlət bu qaidilərini xalıqancı bəlgili məsliki kerek dəb qaraymız, digən. Xtay'da küçəygən virus yuqumu səbəblik yeni tədbirlər başlandı. Cumhuriyet orunun bugünkü haberde bildirilmişçe, Xitay'nın Nanjing şehirde Xitay virüsü yuqum ahvali köpeygendeyken, birinci ayının ahırdan buyankı kündülük sanının eşit nisbeti en yukarıga çıkan bulup, Xitay virüsünün aldığını eliş üçün şehirde ikinci baskışlıq kent gölemlik virüs bilen yuqumlanış tekşürüşü başlayan. Xitay 25. iyul günü 76 kişinin Xitay virüsü bilen yuqumlanğanlıqını ilan kıldı. Xitay Səhiyyə Komiteti bugün elan kılgan bayanatta yeniden yuqumlanğanlarının 40%'nin Nanjing'de baykalğanlıqını, ama bir gün ilgiri yerlikte baykalğanlar umumi sanının pekat 5'inili təşkil kılıdığanlıqını etdi. Xitay bütün Xitay miqyasıda yuqumlanğanlarının umumi sanini 92605, ölgelerinin sanini 4636 deb elan kılmaqda. Xitay elan kılgan bu sallıq məlumatlarımı hele hem şençsizlikini saklap gelmekte. Xi Jinping 30 yıldan kin Tibet'te ziyareti boldi. Xitay reisi Xi Jinping öz işgaliyeti asıdaki atalmış Tibet Abdunum rayonunu ziyaret kıldı. Bu 30 yıldan kin Tibet'ki kılıngan tuncu qıtımlıq devlet başlıqı seviyesindeki ziyaret boldi. BBC'nin haberge asaslanğanda Xi Jinping 21. iyuldan hepte ahırgıca Tibet'te ziyareti bolgan. Ziyaretinin sezgürlükü sebepidin mətbuatlarga keçikip haber kılıngan. Xitay Merkezi Televiziya Stansi CCTV tarqatqan görünüşlerde zor türkümdeki Tibetlerinin milli kiyimlerini kiyip Xitay bayrağını ləpildetip Xi Jinping'ni salam bilen kütüvalğalıqı görüsligen. Tibet'nin Şarkı-Cənubidiki Nianchi rayonuna kelgen Xi Jinping paytaxt Lhasa'ğa berişten burun birkaç cayını ziyaret kılgan. Ve bu rayonlardaki ahvallarını gözden keçirgen. O Kinyana Lhasa'daki Potala Sarayı'nı Tibet'nin erkenlik üçün küreş kılıp atkan sürgündeki Tibet Ruhani Dahisi'nin sarayını ve Tibetler üçün mukaddes bolgan paytaxtını ziyaret kılgan bulup, küzetkücüler Xi Jinping'nin Xitay'a karata besim küçüğü atkan ve Amerika'da Tibet'nin işgal kılınan zemin işkerlikini itiraf kılış talepleri otturuğu koyulup atkan bir paytta Tibet'ni ziyaret kılıp, Xitay'nın hiligar siyasetini işgiselip Tibet halkıgı köngül bölüdüğün kıyapetki kereveliş ve reis seviyesi de Tibet'ni ziyaret kılış arqılıq dünyaya uçur bermekçi bulu atkallıqını bildirişmekte. Xitay yeni bir qetim kökemeli kıldı. Xitay'nın Sri Lanka'da duruşluk baş elçihanesi Tokyo Olimpik Tenerket Musabıqısı haqqıda haber işligen Reuters agentliğe kökemeli kılıp, Reuters agentliğinin kastellik bilen Xitay mahirinin set resimini işletkenlikini bildirip, onlarını numussuzluk bilen ayıpladı. Tokyo Olimpik Tenerket Musabıqısı da iğirlik götürüş türü de altın medalığı erişken Ho Chi Hui'nin süratleri krizis payda akıldı. Xitay'nın Sri Lanka'da duruşluk baş elçihanesi uşuqlıq bilen inkas kaydırıp, Reuters agentliğinin Xitay tenerketçilerinin set görünüşünü maksatlik tallap hembeherligenlikini oturgu koydu. Baş elçihanı ortaklaşkan Twitter uçuruda barlıq süratler içidin Reuters agentliği bunu talledi ve onlarının kançilik set ikerlikini körüstüşünü maksat kıldı. Siyaset ve ideologiyini tenterbiyedin üstün kılmanlar ve özlanlarını biterep akbarat teşkilatı demanlar. Numussizlik degen ifadeler işildildi. Jihui iğırlıq götürüp atkanda tartılgan bu sürat onun çırayıdaki ciddilik bilen ictimai taratqularda keng tarqalgan idi. Xitay'nın yarışarı vaqt kezdimi Tokyo Olimpik Tenerket Musabıqısı doğrusudaki haberlerini haber kılgan garip taratqularını ayıplab, onlarını bu xildeki süratler bilen Xitay'ını kemistişini nişanladı deb ayıpladı. Kökay İnsani Yardım Cemiyeti Kurbanlık Tarqatı. Kökay İnsani Yardım Cemiyeti Kurban Hetkülleri kurbanlık kılışkı kurbeti yetmeyen bir kısım ailelerge kurbanlık tarqatıp verdi. Kurban Hetinin birinci günü Kökay İnsani Yardım Cemiyeti Safaköy Şöbesi'de kurbanlık kılışkı kurbeti yetmeyen ailelerge, yetimlerge ve yaşınıp kalgallarga 650 tuya koy,
65 tuyaq kala qurbanlıq tarqatdı. Bundan sırt yana Hetning 1-ci günü Safa köydəki Uyğur məscidində və Hetning 3-cü günü Xalqara Şərq Türkistan təşkilatlar birliki Zeytinburnuda orunlaşdırılan hetlişiş fəaliyyətində balalarga hetlik süpitidə cəmi 20 000 lira tarqıtıp verdi. Kökay İnsani Yardım Cemiyeti Qurban Hetting burunmu kesel yaşanğan və qaruğuçsu yox yardımga ihtiyaclıq bir türküm Uyğurlarga hetlik kiyim keçək və maddi buyum tarqıtıp vergen idi. Hürmetli televizyon görüşler, şunaqlı bir günkü haberlerimiz müşahede ahırlaştı. İnşallah ətki haberimizi görüşükçe əslerine Cenab-ı Allah'a tapşırmız. Şunaqla program ahırda ekran arasındaki barlı hizmet taşırmağa köptün köp rahmet eydimən. Esselamu aleykum ve rahmetullah.